olmuş? Bəsdir də, bütün gün iqra oynayırsan. Çıx o telefondan bir iki bacı iki kəlmə söz kəsək də. Ay qız sözlü dedə, mən qulağımla eşidirəm, gözümlə yox. Ay bacı. Ha, bacı deyirsən, işin düşənə oxşuyursan. Qulaq as, məsləhət və ehtiyacım var. İlqar yerə nəşid dəşib? İlqar zəyin vurmuşdu. Hı-hı. Dedi ki, gələ bilməyəcək. İndi qalmışam ki, bunu mamaya necə deyim ki, əsəbləşməsin. Demə, nə vacibi deyəsən, sən deməsən, oradan biləcək. Aa, doğrudan, e. Amma sən də demə, yaxşı, aramızda qalsın. Nəyim, Allah üçün dayımız. Sakit ol, mama gəldi. Nə məsələdir? Hə, az. Nə məsələdir? İlqar gəlmir, hə? Gələ bilmir, hə? Az mənim, hansı birinizdən yaradım ki? Hansı birinizdən? Hardan bildin? Hardan biləcəm, hardan biləcəm? Bu deyil, bacı təhmiş, WhatsApp-a yazdı. Az sənə demədim demə. Demədim ki, yazdım.